Herkese salam. Bu dərsimizdə biz Java Inheritance mövzusuna toxunacaq. Inheritance nədir? Inheritance belə deyək, bizim bir sinifimizin bütün xüsusiyyətlərini, bütün metodlarını digər siniflərin miras almağıdır. Burada artıq subclass və superclass anlayışlarından istifadə olunur. Superclass miras alınan sinif, subclass isə miras alan siniflərdir. Bu dərsi yaxşı başa düşək deyə gəlin praktikasına baxaq. Mən bir Person Java yaratmışam. Burada ümumi insanlara aid olan xüsusiyyətləri qeyd etmişəm. Məsəl üçün, ad ola bilər, soyad ola bilər, yaş və telefon nömrəsi. Və bundan əlavə bir ədəddə full name adlı bir metod yaratmışam. Bu metod mənə nə edir? Ekranda name ilə surname, yəni ad və soyadını birləşdirib bütöv bir adı yaradır. İndi mən iki klas yaradacağım. Və yaradacağım bu iki klas person klasından miras alacaq. Bu zamanda nə olmuş olur? Person klasımız super klas olmuş olur. Yəni miras alınan bir klas olmuş olur. Gələk burada bir klas yaradaq. Bir şagird adlı klas yaradıram. Bir də teacher. Şagirdlər və müəllimlər hər ikisi də insan olduğu üçün nə olmuş olur? İnsanların özəlliklərini istifadə etmiş olur. Və hər ikisində bu özəlliklər var deyə mən ümumi bir klas yaradıram, person klası. Və hər ikisinin özəlliklərini burada yığıram. Daha sonra isə gəlib burada miras alıram, hansı ki person klasından. Miras almaq üçün də extends açar sözündən istifadə olunur və daha sonra miras aldığımız sinifin adına qeyd edirik. Bunu gəlib teacher-də də edək. Extends person. Yaxşı, miras aldıqda biz nələr edə bilirik? Gəlin onları görək. Mən məsələn main Java-da student klasından bir obyekt yaradacağam. Və bu obyektdə nə var ona baxaq. Gördüyünüz kimi artıq bizdə studentdə full name metodu var, name var, age və s. dəyişənlərimiz mövcuddur. Amma student klasımıza gəldikdə içi bomboşdur, yəni heç nə yoxdur. Bəs bunlar hardan gəlir? Bunlar məhz extends person ifadəsinin nəticəsidir. Çünki biz personla miras aldığımıza görə həm bu dəyişənlərdən və bu metoddan da istifadə etmiş oluruq. Yaxşı, mən gəlib burada full name metodunu işə salsın, nə baş verər? Bu zaman bizim personla yazdığımız default dəyərlər işə düşəcək. Və oradakı metoddan istifadə etmiş olacaq. Gördüyünüz kimi mən Person Java-da yazdığım halda, yəni bu ifadələr hamısı Person Java-dadır, studentdə yoxdur və sadəcə miras aldığım üçün student klasından yaratdığım obyektdə də həmin o dəyişənlərdən və metodlardan istifadə edə bilirəm. Burada artıq biz öz əlavələrimizi də eləyə bilərik. Nə tip bir əlavə? Məsələn, belə bir şey deyək, məndə studentlərdə adlar dəyişəcək. Belə bir məntiq yazıram. Bunun üçün burada public student deyirəm və deyəcəm ki, mənə bir ad gəlsin. String tipindən name gələcək. Və artıq içərdə this name bərabərdir name yazıram. Burada proqram mənə bir xəta vermir, yəni artıq buradakı bu name-i Person Java-da olduğu üçün gəlir buradan götürüb istifadə edir. Daha sonra burada bir ad yazmalıyıq təbii ki, çünki bir parametr yazmışıq və bizim boş konstruktorumuz olmadığı üçün proqram isə xətə qaytardı. Və burada parametrəni qeyd eləməliyik. Məsələn, Elnarə deyək və proqramı yenidən işə salaq. Normalda bizdə Alisa Ələkbərova çıxırdı. Elnarə yazdıqda artıq Elnarə Ələkbərova çıxır. Yəni bizim name-imiz dəyişdi, amma qalan digər dəyişənimiz isə default olaraq person-da hansı dəyər idisə, o dəyəri qəbul etmiş oldu. Daha sonra mən burada metodu istifadə eləmək istəyirəm. Bunun üçün də gəlib override metods deyirəm. Full name metodu override edirik. Burada gördüyünüz bu açar söz nədir? Bu metodumuzun override olduğunu ifadə edir. Burada belə bir ifadə var. Super.fullname
Bu super burada nə məna daşıyır? Əgər bizdə bu tip bir yazılış varsa, bu o deməkdir ki, mən bu metodu işə saldıqda getsin full name metodunu çağırsın və onu işə salsın. Və burada super deməyimizin səbəbi bunu miras aldığımız klasdan, yəni person-dakı full name metodunu çağırıb onu işə salır. Yəni mən burada artıq metodumuzun adını dəyişək. Məsələn, salam yazaq. Artıq burada bir error mesajına qarşılaşırıq. Səbəb nədir? Çünki mən burada bu metodu override eləmişəm. Yəni, person klasından götürmüşəm, miras almışam. Bu səbəbdən də burada artıq metodumun adı fərqli ola bilməz. Bunu nəyə görə göstərirəm? Çünki ola bilər ki, siz gəlib, mən məsələn, burada birbaşa generate deyib, avtomatik olaraq override metodu elədim və proqramına hazırlığını gətirdi. Siz buna əllə yazdıqda bu adlandırmaya da fikir verməlisiniz. Çünki miras aldığınız metodun adı nədirsə, yəni, həmin ad gəlib burada da istifadə olunmalıdır. Yəni, buna da diqqət yetirməlisiniz. Bu dərsimiz bu qədər idi. Teacher Java'da netdə işim olmadı, yəni bu klasın işim olmadı. Nəyə görə? Çünki studentdə yazdığım məntiqi gəlib teacher-də də eləyə bilərsiniz və bu şəkildə bir klas yarada bilərsiniz, miras alan bir klas və istifadə edə bilərsiniz. Yəni, bizim bu inheritance mövzumuzun əsası nə idi? Bir klasımız olur ki, orada ortaq özəlliklər yığılır, metodlar yığılır, xüsusi dəyişənlər yığılır və həmin o klasımızdan başqa bir çox klaslar istifadə edir, miras alır ki, bunu da biz əyən olaraq praktikada gördük. Əgər başa düşmədiyiniz bir şey varsa, şərhlər bölməsində mütləq surətdə qeyd eləyin. Növbəti dərslərdə görüşənə dək, hələlik.